Güya məni kəndin içində hörmətdən salmaq istəyirlər və şəklimi belə kəndin dayanacaqlarına yapışdırırlar. Yəni, hər bir bələdiyyə üzvünün və eyni zamanda vətəndaşda məktub yazıb yollaya bilər ki, məni keçən ilki bələdiyyə büdcəsi ilə və mülkiyyəti ilə tanış edin. Əlbəttə ki, bu vətəndaşın və bələdiyyə üzvünün haqqıdır. Mənim ünvanladığım məktuba cavab olaraq məni şifahi şəkildə bələdiyyə keçən ilki 2019-cu il büdcəsi ilə tanış elədilər güya və burada bələdiyyə sədri mənə dedi ki, sənin heç bir haqqın yoxdur, sən keçən il işləməmsən, amma biz sənə tanış edirik. Məni təhdid elədi, mənə dedi ki, əgər bu statusları sən yazmaqda davam eləsən, mən sənin başqa cür danışacağım, elə ki, cəmaatın içində hörmətin olsun. Deməli, bu ona əsaslanıb ki, bu ona fokuslanıb ki, mənim belə şəkillərimi kəndin dayanacaqlarında paylaşıb, bu şəkil Instagramdan götürülüb, hal-hazırda bu şəkil yoxdur, uzun müddət idi, yox idi. Çünki mən onları çıxartmışdım. Demək ki, əvvəlcədəndən fayl yığıblar özləri üçün. Mənim şəkillərimi saxlanıb edib, saxlayıblar. Bu şəkil çimərlikdəndir. Burada elə bir ayıb bir şey görmürəm. Hər kəsin öz şəxsi həyatı var. Və heç kimin şəklini hansısa dayanacaqlara vurub, adını bura yazmaq, adımı da bura qeyd edib. Və bayaq iclasda dediyi məsələ ki, sən elə eləmək lazımdır ki, hörmət olsun və sənlə başqa cür danışacağıq və bu hal-hazırdakı məsələ buna fokuslanmışmış. Bununla da məni susturmağa çalışırlar ki, hansı ki mən onların qanunsuz əməllərini sosial şəbəkədə yazıram, işıqlandırıram. Məni bu açdığım tikiş yerindən də çıxardırlar. Bura kirayədir, hal-hazırda indi mən buradayım. Bura kirayədir və mənə ayın sonuna qədər vaxt verirlər ki, mən burada əşyalarımı yığışdırım. Burada işləyən qadınlar var idi ki, hansı ki 5 nəfər. Hələlik bu işlər dayanacaq. Onsuz da virusa görə dayanmışdı. Sadəcə mən təzədən başlamaq istəyirdim. Bura 100 blank gətirmişdim və blankda da hər biri 12 nəfərlik imza olmalıdır. Biz bu imzaları toplayacağıq və bu kampaniyaya başlamışıq. 2 ya da 3 gündür bu kampaniyaya başlamışıq. Bu kampaniyada da sakinlər öz tələblərini qoyub bu imzanı yığandan sonra biz bu imza ilə məhkəməyə müraciət edəcəyik və lazım gəlsə bələdiyyə sədrini uzaqlaşdırmağı, yəni biz istəyirik və buna görə də biz bu kampaniyanı başlatmışıq və hal-hazırda kənddə bu kampaniya gedir.